Alimler müəyyən ediblər ki, kartof buxarda pişirilən zaman orqanizm üçün faydalıdır. Lakin bəzi hallarda sağlamlıq üçün olduqca təhlükəli ola bilər. Soyucuda saxlanıldıqdan sonra kartofun tərkibindəki nişastə şəkərə çevrilir. Bu cür kartofu diabetdən əziyyət çəkən insanlara istifadə etmək olmaz. Bundan səvayə belə kartof pişirilən zaman tərkibində xərçəngin yaranma riskini artıran akrilamid formalaşır. Düzəlmiş kartofu istifadə etmək məsləhət görülmür. Belə ki, artıq onun tərkibində faydalı maddə qalmır. Yaşıl ləkələr isə faydasız maddələrin yüksək miqdarda olmağından xəbər verir. Bu maddələr isə öz növbəsində ürək bulanmasına, sütləyə, böyrəklərin infeksiyasına gətirib çıxara bilər. Kartofu qabıqla da yemək məsləhət görülmür. Tərkibində yüksək miqdarda solarin olduğu üçün qabığı soymaq lazımdır. Bundan başqa zərər vericilərdən qorunmaq üçün bitkiyə çox vaxt dərman səpirlər. Kartofun üzərində sulu ləkələrin olmağı onun göbələk və ya bakteriyalara yoluxmağından xəbər verir. Belə kartofu da istifadə etmək olmaz. Unutmayaq ki, yaxşı kartofdan xoş torpaq iyi gələr.